Yenə də Bərdə rayon mərkəzi xəstəxanasında rüşvət qalmaqalı. Media TV xəbər verir ki, sosial şəbəkə istifadəçisi Türbəndiyev intiqam paylaşım edərək iddia edir ki, Bərdə rayon mərkəzi xəstəxanasında ondan əməliyyat üçün 200 manat pul istəyiblər. Türbəndiyevin şikayətini olduğu kimi təqdim edirik. Qarşı tərəfi dinləməyə hazırıq. Bura Bərdə rayon diagnostika mərkəzidir, baxa bilərsiniz. Mən Türbəndiyev intiqam Elmanoğlu, Bərdədən başsız narahat edirəm. Tibbi sığorta sığorta deyilir. Tibbi sığorta 2016-cı ildə mən şəxsən özüm Yevlaqda işləmişəm. Tibbi sığortanı mən 2016-dan ödəyirəm. 2016-dan özüm ödəməyimə baxmayaraq, mənim özümdən də başqa, 2018-dən də başqa-başqa rayonlar, başqa-başqa məktəblər ödəyir. Yox, həyat yoldaşım da ödəyir, özüm də ödəyirəm. Özüm ondan başqa sahibkarlıqla məşğulam. Hər ay vergimi ödəyəndə 12 manat tibbi sığortaya pul ödəyirəm. Amma təsir olsun ki, hal-hazırda Bərdə rayon diagnostika mərkəzində mənim evladımın boğazının artıq əti deyilən kəsilmək üçün həkim dili ilə bilmirəm, mən deyə bilmirəm. Elmi ara dili ilə deyirəm, deyəndim. Tibbi boğazının artıq ətin kəsilmək üçün bu diagnostika mərkəzindən məndən 200 manat pul istədilər. Əgər belə idisə tibbi sığortadan rəhbərliyindən xahiş edirəm, əgər 2016-cı ildən olan məndən və ailə üzümdən tutulan o tibbi sığortaya tutulan pulları versinlər, qaytarsınlar özümə. Mən verim Bərdədən diagnostika mərkəzinin həkiminə, baş həkim olmaq şərtində, vüsal doktor. Çünki vüsal doktorun qəbuluna mən ne edədim, düşə bilmədim. Vüsal doktorun qəbuluna, nazirlərin, komitə sədirlərinin qəbuluna düşmək olur, amma vüsal doktorun qəbuluna düşmək olmur. Baş həkimin mavinə düşdüm, mavinə deyir ki, biz nə qayraq, tibbi sığorta bizə dərman pulu vermir, bir şey eləmir, neyinə məliyik? Odur ki, sizdən xahiş edirəm, mənim 2016-cı ildən bəri evladımın boğazını mənə əməliyyət elətdirə bilmirəmsə, 6 ildir, 7 ildir məndən tibbi sığorta pulu tutulursa, mən bunu ödəyə bilmirəmsə, xahiş edirəm, əgər onda eləcəm, mənim tibbi sığorta 2016-cı ildən bəri tutulan sığortamı geri qaytarsınlar. Diqqətin üçün təşəkkür edirəm.